Asiberkom xəbər verir ki, bir neçə gün əvvəl koronavirusa yoluxan və karantinə alınan aparıcı bizimlə sənin efirinə görüntülü bağlanıb. Bağlantı zamanı aparıcı övladları üçün darıxdığını qeyd edib. Bu zaman Zaru müvəqqəti əvəz edən həyat yoldaşı Günay Baxşəliyevə oğlu Davudun Zaru görmək istədiyini vurğulayıb. Diyaloq zamanı Zar göz yaşlarını saxlaya bilməyib və ağlamağa başlayıb. Tanınmış aparıcı Zar Baxşəliyev koronavirusa yoluxub. Oxu24.com bildirir ki, bu barədə Qafqazinfo-ya aparıcının özü məlumat verib. O, ev şəraitində müalicə olunduğunu bildirib. Vaksin olunduğu üçün xəstəliyi yüngül keçirən Baxşəliyev hər kəsə ehtiyatlı olmağı tövsiyə edib. Qeyd edək ki, aparıcı həftə 2-5 gün ATV-nin efirində yayımlanan bizimlə sən, şənbə günü isə Zavula Günaydın verilişi ilə izləyicilərin qarşısına çıxır.